Məlumata görə Təbriz Dəmir dövrü muzeyində 4000 illik qəbirlər var. Qəbirlərdə insanların zinət əşyaları ilə birgə basdırıldığı görünür. Yerin altında, qaranlıq bir məkanda yerləşən muzey Təbrizdəki Göy məscidin şimal-şimal-şərq və şimal-qərb tərəfində qərarlaşıb. Muzey məzarlıq və dəmir dövrünə aid gil torpaq əsərlərindən ibarətdir. Bu əsərlərdən Təbrizin neçə min illik tarixə malik olduğunu anlamaq mümkündür. Muzeydə 38 qəbir var. Skeletlər körpə yaşda ölən insanlara aiddir. Körpələrin məzarı sadədir, lakin yeniyetmələr gildən düzəldilmiş iki qabla birlikdə kvadrat şəklində olan qəbirlərdə basdırılıb. Uşaqlar oyuncaqları, kişilər savaş alətləri və qadınlar zinət əşyaları ilə birlikdə dəfn edilib. Dəmir dövrünə aid muzey 1385-ci ildə Güney Azərbaycan və İranın birinci səhra muzeyi kimi fəaliyyətə başlayıb.